Bakıda azyaşlının ölümü ilə nəticələnən faciəvi hadisə olub. Uşaq qonaq getdiyi evin eyvanından yıxılaraq həyatını itirib. Qışqırıq səsləri zad gəldi. Uşağın belə deyirlər, meyidi zadı çıxmışdı. Gördüm oğlan orada əlinin başını tutub belə. Elə bildim, deyirəm, qışqırdım ki, başıma nəsə düşdü, deyir, öldü. Hadisə Nizami rayonu Cəmşid Naxçıvanski küçəsində qeydə alınıb. Azyaşlı qonaq getdiyi evdə eyvandan yıxılıb və aldığı xəsarətlərdən dünyasını dəyişib. Durmuşdum məhəllədə, maşınla, elə maşın xodladım, biraz qızsın. Çıxam gedim işimin dalınca. Gördüm binada hadisə burada baş verdi. Bir də gördüm yuxarıdan nəsə elə bir minamyot düşdü də, nəsə düşdü aşağıya. Elə bildim klokdur, nəsə düşdü kiminsə başına. Gördüm oğlan orada əlinin başını tutub belə. Elə bildim, deyirəm, qışqırdım ki, başıma nəsə düşdü, deyir, öldü. Gəldim, yaxınlaşdım ki, uşaq heç nə də yıxılıbdır. Qışqırıq səsləri zad gəldi. Uşağın belə deyirlər, meyidi zadı çıxmışdı. Qanca hər yer qan idi belə. Çox pis hadisə idi. Baş prokurorluqdan bildirildi ki, hazırda hadisə üzrə araşdırma aparılır.